bizim məktəbin nailiyyətləri var. Mütləq o barədə məlumat vermək istəyirəm. Çünki biz, siz bilirsiniz, həmişə bizim fəxrimizdir ki, bizim şagirdlərimiz şəhərimizdə, istər şəhərimizdən kənarda, respublika üzrə yaxşı nailiyyətlər qazanırlar və hal-hazırda həmin nailiyyətlərdən bir neçəsi mənim əlimdədir. İlk növbədə burada bizim Ağayev Cavid balamız var. Gəl görün bura. Həqiqətən, uşaqlar, gəlin bir gül alışıq. Uşaqlar, buradan belə dur. Cavid hal-hazırda Cavidin, yəni bizim Mədəniyyət Naziri Əbülfəz Qarayevin ona verdiyi fəxri fərman mənim əlimdədir. Bu görün nə boyda böyük bir nailiyyət. Çox böyük bir nailiyyətdir ki, Cavid o nailiyyəti qazanıb. Biz Cavidə uğurlar arzulayırıq. Doğrudan da o keçən dəfədə bir gözəl nailiyyəti var idi. Biz tədbirdə onu qeyd elədik. Ondan sonra yenə Cavidin bir diplomu Şəki Mədəniyyət və Turizm Şöbəsi tərəfindən verilmiş bir diplomu burada mənim əlimdədir. Gəlin, təbrik edək. Sənə uğurlar arzulayırıq və inanıram ki, gələcəkdə sənin səsin çox yüksək zirvələrdə eşidiləcək. Uğurlar sənə. İkinci nailiyyətimiz ümumtəhsil məşq.